şəhərin bir neçə yerində olub da. Bir dəfə 1 manat, ikisində də açığı 1 manat yükləmişəm. Yəni heç birində yükləməyib. Göstərilib orada qəbz də çıxmır. Belə də karta yükləmişəm. Avtobusun yanında görmüşəm ki, boşdur. 40 qəpik, 1 manat yükləmir. Pulu götürür, yükləmir. Söhbət hər gün dəfələrlə istifadə etdiyimiz kartomatlardan gedir. Yəni metro və avtobuslarda gediş haqqının ödənilməsi üçün nəzərdə tutulan kartlara pulun yüklənməsini təmin etməli olan aparatlardan. Amma nədənsə bu aparatlar öz funksiyasını heç də həmişə yerinə yetirə bilmir. Nəticədə vətəndaşın həm pulu gedir, həm də vaxtı. Üstəlik əsəbi də korlanır. Kartı salırsan, pulu yükləyirsən, pulu udur, amma karta heç nə yüklənmir. Pul yükləmir. Yəni dəfələrlə olur. Lap işıq pulu da keçirtmişik, qaz pulu da keçirtmişik, alınmayıb. Neçə dəfə qoyursa pulu yiyir, ancaq ki karta yüklənmir. Sakinlərin də dediyi kimi ya aparat işləmir, ya da ödənişi qəbul etmir. Ən yaxşı halda isə ödənişi qəbul edir, amma məbləğ karta yüklənmir. Bəzi dayanacaqlarda isə aparatlar olsa da onlar fəaliyyət göstərmir. 20 yanvar dairəsində olan bu dayanacaqda isə aparat tamamilə sökülər yerindən götürülüb, elektrik naqilləri isə açıq şəkildə yerə qoyulub. Hələ bu naqilləri insanlar üçün yarada biləcəyi təhlükəni demirik. Dayanacaqlarda gediş kartlarına ödənişin yüklənməsini təmin edən iki cür kartomat mövcuddur. Bakı kart aparatları və milli önlər. Sakinlərin də şikayəti elə milli önlərdəndir. Yaranan bütün suallarla birlikdə yollandıq bu xidməti təklif edən şirkətə. Məlum oldu ki, hər gün onlarla vətəndaşın puluna haram əlini uzadan aparatlar Rusiyadan gətirilib, özdə nə az nə çox 200-ə yaxın dayanacağı da quraşdırılıb. Əgər karta yatırılan, ödəniş olunan pul karta yatırılmırsa, buna iki səbəb ola bilər. Texniki nasazlıq ola bilər və ya müştəri tərəfindən düzgün təlimata uyğun ödəniş həyata keçirilməyib, o səbəbdən ola bilər. Bizim terminallarda Bakikart ödənişinin aparılma qaydası Bakikarta məhsus olan terminallardan fərqlidir. Yəni, kartı qoyursunuz kart oxuyucuya, ödənişinizi edirsiniz, mütləq irəli düyməsi basılmalıdır. Vətəndaşın itirdiyi vəsaiti geri qaytarması məsələsinə gəlincə, Ülviyyə Fəndiyevanın sözlərinə görə terminallarda zəng mərkəzinin nömrəsi var, ulduz 0010. Hesaba köçməyən ödənişləri yaxınlaşıb terminala bərpa etmək mümkündür. Onda deyək ki, zəng mərkəzinə edilən zənglər yalnız şəhər telefonlarından pulsuzdur. Dayanacaqlarda isə şəhər telefonları olmadığından mobil telefondan edəcəyiniz zənglər də cibinizdən olacaq. Maraqlı olan daha bir məqam var. Milyon aparatları təkcə gediş haqlarını deyil, 200-dən çox xidmət üçün ödənişləri qəbul edir. Belə məsuliyyətli bir işi özlərinə götürən və müqabilində yaxşı da gəlir əldə edən şirkətə vətəndaşlar öz vəsaitlərini etibar edirsə, deməli qurum da öz işini elə qurmalıdır ki, əziyyət çəkən olmasın. Sərvər Abdullayev, Elçin İbadov, Carçı.